Bir daha akşamınız xeyir olsun, hörmətli qonaqlar, hörmətli tamaşaçılar, əziz rəssamlar. Bugünkü sərgi akvarelin inkişafına, akvarel rəssamlarının, bu sahədə çalışan insanların yaradıcılığının təbliğinə və eyni zamanda ölkəmizdə bu istiqamətdə çalışan rəssamların yaradıcılığına bir stimul təşkil etmək üçün qurulub. Bu sərginin təşkilatçıları Azərbaycan Respublikası Milli Məclisi Mədəniyyət Komitəsi, Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi, Azərbaycan Dövlət Rəsim Qalereyası, İVS Beynəlxalq Sulu Boyaçılar Cəmiyyətinin Bakı nümayəndəliyi, Xətai Sənət Mərkəzidir və bu sərgidə Azərbaycan rəssamlarının müxtəlif nəsillərini təmsil edən akvarelçi rəssamların, belə demək doğrudursa, əsərləri nümayiş olunur və bu burada nümayiş olunan əsərlərin mövzusu, süjeti və rəngləri, kompozisiya həlləri bizim rəssamlarımızın böyük yaradıcılıq imkanlarını və onların usta rəssam kimi bacarığını göstərir. Eyni zamanda bizi sevindirən hal odur ki, bizim rəssamlarımız böyük sevgi və məhəbbət hissi ilə öz doğma torpağını, öz vətənini tərənnüm edirlər. Eyni zamanda Azərbaycan xalqının böyük qəhrəmanlıq sənnaməsi olan 44 günlük vətən müharibəsində qəhrəmanlara şəhid olmuş qəhrəmanların obrazları da bu sərgidə nümayiş olunur və eyni zamanda işğaldan azad olunmuş Azərbaycan torpaqlarının, Azərbaycan ərazilərinin bugünkü günü və keçmişi ilə bağlı mövzular da bu rəssamların yaradıcılığında öz əksini tapıbdır. Bütün bunların hamısı onu göstərir ki, bizim rəssamlarımız öz dövrünün bütün hadisələrinə çevik reaksiya göstərirlər, onları öz yaradıcılığında nümayiş elətdirirlər, tərənnüm edirlər və bir sözlə Azərbaycanın mədəniyyətinin inkişafına öz xidmətlərini göstərirlər. Mən bu sərginin təşkil olunmasında əməyə keçən hər kəsə öz təşəkkürümü bildirmək istəyirəm. Xüsusilə də Milli Məclisin Mədəniyyət Komitəsinin sədri, hörmətli millət vəkili Gənirə xanıma təşəkkürümü bildirmək istəyirəm. Çox yaxından və onun təşəbbüsü ilə bu sərgi təşkil olundu, onun çox yaxından iştirakı oldu. Eyni zamanda bu sərginin təşkilində əməyi keçən hər bir insana, xüsusilə də Xətai Sənət Mərkəzinə, onun əməkdaşlarına, başda Zahid müəllim olmaqla minnətdarımı bildirirəm ki, onlar bu gözəl sərgi salonunu bizim rəssamlarımızın ixtiyarına veriblər. Bir daha xoş gəlmişsiniz. İndi də sözü çıxış üçün hörmətli Gənirə xanıma verirəm. Buyurun, hörmətli xanım. Çox dəyərli qardaşlarımız, bacılarımız, gözəl ziyalılarımız. İlk öncə bu günləri bizim od çərşənbəmizdir. Hər birinizi təbrik edirəm. Bütün xalqımızı təbrik edirik. Hər zaman xalqımızın həyatında gözəl günlər, gözəl bayramlar olsun. Bugün biz çox gözəl bir hadisəyə toplaşmışıq, çox önəmli hadisəyə toplaşmışıq. Çünki mədəniyyətimizlə, incəsənətimizlə bağlı hər bir tədbir özü bir hadisədir. Bir xalq gələcəyə öz mədəniyyəti ilə gedir. Mədəniyyəti güclü olan xalqlar gələcəyə güclü şəkildə getməyə qadirdilər. Ona görə təbii ki, bizim xalqımız, Azərbaycan xalqın dünya mədəniyyətində özünə məxsus yeri olan bir xalqıq biz və bu sadəcə azərbaycanlılar tərəfindən səsləndirilən bir fikir deyil. Əslində, bu dünyada da etiraf olunan bir yanaşmadır ki, azərbaycanlıların dünya mədəniyyətinə çox böyük töhfələr var. Və ölkəmizdə də bu istiqamətdə hər zaman siyasət bilirsiniz ki, milli liderimiz Heydər Əliyevin mədəniyyətə dəstəyi, rəssamlara dəstəyi, incəsənət xadimlərinə dəstəyini bunu hamınız bilirsiniz. Cənab Prezidentin bu istiqamətdə siyasətini, dəstəyini hamınız bilirsiniz. Hörmətli Mehriban xanım Əliyevanın bu istiqamətdə fəaliyyətini və dəstəyini hamınız bilirsiniz. Amma bu elə bir sahədir ki, burada hamımızın dəstəyimizə çox ehtiyac var. Çünki yaradıcı şəxslər, onlar həmişə bizim həm mənəvi ehtiyacımıza dəstəkləri var, həm də onların sənətinə verdiyimiz dəyəri açıq şəkildə göstərməyimizə çox ehtiyac var. Bu sir deyil, bəzi yaradıcı şəxslərimiz var, onların sosial vəziyyətləri o qədər də yaxşı deyil. İndi də bir pandemiya dövründən keçirik. Təbii ki, pandemiyanın da bütün sahələr kimi bu sahəyə də, incəsənət sahəsinə də özünün mənfi təsirləri var. Ona görə bu mövzu ortaya çıxanda ki, biz
Ümumiyyətlə, hər zaman çalışırıq rəssamlarımızla, yaradıcı şəxslərlə bağlı məsələlərdə dəstək olaq. Özəlliklə, gənclər, bu istiqamətdə olan gənc istedadlara həmişə Mədəniyyət Komitəsi olaraq dəstək oluruq. İndi burada mənim komitəmizin üzvü Razi müəllim burada iştirak edir. Bizim dostlarımız olan təşkilatlar var ki, o təşkilatlardan birinin rəhbəri, Nəfəs İctimai Birliyinin rəhbəri Frəngiz xanım Balakişiyeva burada iştirak edir. Təbii ki, bu cür dəstəklərin artması çox vacibdir. Və mənə bu söz, bu fikir gələndə ki, akvarel birinci bizdə çox gözəl bir olar ki, belə akvarel yüksək səviyyədə bir sərgisinin keçirilməsi. Əslində bu da çox maraqlı bir belə deyək də bir sərgidir, mən düşünürəm. Çünki bəzən yaradıcı şəxslərimiz akvarelə nə qədər cəmiyyətdə insanlar doğru yanaşar deyə bu sənətə bəzən bəlkə kimlərinsə tərəddüdləri olub, amma siz görürsünüz necə gözəl əsərlərdir bu akvarel belə deyək sənətində. Ona görə mən burada bizim dəyərli rəssamlarımız iştirak edir, xalq rəssamımız Arif müəllimimiz dəstəyindən buradadır, bizim Ziyadxan müəllim öz dəstəyindən buradadır fikirləri ilə, Mədəniyyət Nazirliyi yanında İctimai Şuranın rəhbəri Gəray müəllim buradadır və mən Xətay Mərkəzinə, Zahid müəllim, sizin rəhbərliyinizdən çox təşəkkür eləmək istəyirəm. Çünki Xətay Mərkəzi, biz çox şadıq ki, bu mövzularda fəaldır. Və Xətay Mərkəzi həmişə istəyir ki, belə deyək də, gənc rəssamlarımıza, maddi imkanlar, hətta çətin vəziyyətdə olan rəssamlarla da bağlı öz dəstəyini göstərsin. Çünki hətta mən belə deyək də, əsərlərlə bağlı danışanda da o yanaşmanı ki, gördüm siz və əməkdaşlarınızın ki, bəzi əsərlərin çərçivələri ilə bağlı məsələlər, bəzi rəssamların hətta gəlməsindəki problemlər və s. Bunların hamısı bir duyarlılığın nəticəsidir. Ona görə mən sizə təşəkkür eləmək istəyirəm. Qalibim, çox təşəkkür eləmək istəyirəm akvarel cəmiyyətinə. Sizə çox təşəkkürümü bildirirəm. Çünki nə qədər qurumlar və quruluşlar bu mövzularda fəal olsalar, çox müsbət nəticələr olar həm incə sənətimizə, həm də yaradıcı insanlarımıza, həm də mənim bir şuarım var. Bilirsiniz, mən bunu açıq şəkildə də deyirəm, hədiyyə üçün başqa şeylər almayın. Xarici ölkələrin mallarını alırıq, o hamısı gedir xaricə o pullar. Amma biz yaradıcı insanlarımızın məhsullarından hədiyyə alarsaq, birincisi bu mədəniyyətimizə, incə sənətimizə dəstək olar, yaradıcı insanlarımıza dəstək olar, eyni zamanda da pullar da ölkəmizdə qalmış olar. Ona görə mən bugün bayram bir günüdüm. Burada haradasa 55-dən çox Ağəli müəllim də gəldi, rəssamlar ittifaqımızın baş bizim katibi, xalq rəssamımız dəyərli. Burada 55-dən çox rəssamın əsəri var və burada 80-dən çox təxminən əsər sərgilənir. Biz burada biraz öncə günorta saatlarında mən gələndə də öz narahatlığımı bölüşdüm ki, bu bayram günündə bizim burada rəssamlar ki, onların əksəriyyəti bir əsərlə təmsil olunub. Çox az sayda rəssam var ki, o iki əsərlə təmsil olunur. Burada biz bugün rəssamlarımızı bu bayram günündə evlərinə, belə deyək də, bir bayram hədiyyəsi ilə dönməsinə kömək eləyə biləcəyikmi? Sonra mən zəng elədim mənim bacım Frəngiz xanıma, Nəfəs İctimai Birliyinin rəhbərinə. Bura gələndə bir 16 dənə əsər mən işarələtmişdim Zahid Məmgiləm. Dedim, Frəngiz xanım, olar mı onun 8-ini bizim təşkilatımız, 8-ini sizin təşkilatınız alaq və biz bir çağırış eləyək ki, 16 əsəri biz götürürük və biz elə bəri başdan deyir, onun vəsaitini də mən təqdim eləyirəm Zahid mənim sizə. Bu rəssamlarımızın burada o əsər var və hamınızdan çox xahiş edirəm. Burada ən böyük və ən bahalı əsərləri biz götürdük. Qalanları daha balaca və qiymət olaraq daha ucuz əsərlərdir. Ona görə mən təbii ki, imkanı çatanlardan xahiş edirəm. İndi imkanı olmayıb, ürək istəyən,
insanları başa düşürük hamımız ki, onların imkanları çatmır, amma çox ürəkləri istəyir, onların duaları da yetərlidir. Amma imkanı çatan insanlardan çox xahiş edirik ki, hərəniz bir dənə də olsa əsər alın, bu rəssamlarımız evə əl boş getməsin. Və mən sizə söz verirəm, bunun sonunda Zahid müəllim mənə statistikanı götürəcəm. Və kimlər bu sərgidən əsər alaraq bizim rəssamları sevindirəcəksə, mən Mədəniyyət Komitəsinin sədri kimi, mən inanıram Razi müəllim də öz səhifəsində bunu yayımlayacaq. Hamıya at ba at, bir, bəli, mən görür nə qədər adam, onlara təşəkkür düzdür, yayımlayacaq ki, bu adlarda insanlar bu sərgidə fəal iştirak elədiklərinə görə, təbii ki, rəssamlar onlara biz təbrik deyəcəyik təşəkkürümüzü də, amma sərgidə fəal iştirak edən və bu akvarel sənətinə öz dəstəyini nümayiş etdirənlərə də xüsusi təşəkkürümüzü yazacaq. İndi görək, necə biz dəstək eləyə bilirik? Hamınızdan bu dəstəyi gözləyirik. Çünki inanın ki, mən səmimi deyirəm, mən düşünürəm, bir insana verəcəyiniz bu əsərlərdən biri hədiyə bir parfumdan daha dəyərlidir. Bir, bilmirəm, alacağınız nədənsə daha dəyərlidir. Ona görə gəlin bugün, bax, burada iştirak edən rəssamlarımızın hamısını bayramlarını təbrik eləmiş kimi evlərinə göndərək və buna dəstək olaq. Bütün iştirak edən rəssamlarımıza təbrik edirəm. Bu gözəl tədbirə uğurlar olsun. İnşallah bundan sonra da davamlı olsun bu cür sərgilərimiz və inşallah da həmişə belə gözəl tədbirlərdə görüşək, amma tədbirlərdə biraz daha imkanı çatanlar fəal olsun. Fəal olsun, çünki hamımız deyirik dəstək olaq, amma bəzən imkanı çatmayanları başa düşür, amma imkanı olanlar da bəzən bu dəstəkdə fəal olmurlar. Ona görə sizin hamınızı bu istiqamətdə fəal olmağa çağırıram. Xeyirli olsun, uğurlu olsun. Frəngiz xanım, buyurun, çünki tədbirimizə, bizim çağırışımıza qoşulub ən yaxşı dəstək onlar göstərir. Belə deyək, ona görə Frəngiz xanım da bir öz fikirlərini bölüşsün. Çox sağ olun Qənirə xanım, hörmətli qonaqlar, hər birinizi salamlayıram. Bu qədər dolğun və gözəl çıxışdan sonra mən nə deyə bilərəm ki? Bu qədər gözəl təşviqdən sonra, yəni ikinci dəfəni də artıq sizə buraxıram. Rəssamlarımızı təbrik edirəm, çox sevindirici haldır ki, artıq ölkəmizdə o negativ xəbərlərdən çıxaraq artıq bu cür manşetlərə yer verilir ki, artıq bu cür sərgilər keçirilir. Əllərinə sağlıq, yenə də gözləyirik bu kimi sərgiləri və Qənirə xanımın çağırışına hər kəsi qoşulmağı dəvət edirəm. Çox sağ olun. Çox təşəkkür edirəm hörmətli natiqlərə, belə gözəl parlaq çıxışlarına görə təşəkkürümü bildirmək istəyirəm. İndi də sözü hörmətli Razi müəllim buyura. Buyurun. Bizim komitəmizin Mədəniyyət Komitəsi. Mədəniyyət, Razi müəllim, maşallah hamımız tanıyır. Yox, amma Mədəniyyət Komitəsi. Mədəniyyət Komitəsinin üzvü kimi. Buyurun. Mədəniyyət Komitəsinin üzvlərinin dəstəyini göstərmək üçün. Təşəkkür edirəm. Mən Mədəniyyət Komitəsinin 3 gün əvvəl üzvü olmuşam. Amma 3 gün əvvəl üzvü olsam da mən elə uşaqlıqdan mədəniyyəti qəlbimdə gəzdirirəm və mən Qərəqə xanıma çox sağ ol deyirəm, çox gözəl bir söz dedi. Mən də hesab edirəm ki, o xalqlar irəli gedir, inkişaf edir ki, onların güclü mədəniyyəti var. Bax, Fransa güclü mədəniyyətə malik bir ölkədir. Dünyanın ən varlı və xoşbəxt ölkələrindən biridir. Almaniyada dünyanın ən mədəni ölkələrindən biri olub, mədəniyyəti böyük ölkələrindən biri olub. Dünyanın ən gözəl ölkələrindən biridir. Almaniyada, İtaliyada. Amerikada dünyanın ən gözəl ölkələrindən də, amma Amerikanın güclü mədəniyyəti olduğunu deyə bilməsək də, amma Amerikanın güclü mədəniyyəti olan ölkələr yaradıb. Onun üçün də mədəniyyət insanlarına daha böyük dəyər vermək lazımdır. Bəzən biz düşünürük ki, çıxış yolumuz nədir? Azərbaycanın gələcəyini necə quraq, təhsilimizi necə inkişaf etdirək, iqtisadiyyatımızı, insanlarımızı, dünya görüşümüzü necə inkişaf etdirək? Ancaq və ancaq mədəniyyətlə.
və mədəniyyətə aid insanların hamısının mənəviyyatı yüksək olur. Və o insanlarla söhbət edən zaman, görüşən zaman, yemək yiyir, gəzməyə gir, kitabdan söhbət elə, mədəniyyətdən, tarixdən, siyasətdən, nədən söhbət etsən, zövq alacaqsan, zənginləşəcəksən. Onun üçün də mən də çağırışlara qoşuluram və insanlarımızı mədəniyyət insanlarına, rəssamlarımıza və onların bir təbəqəsi olan rəssamlarımıza dəstək olmağa çağırıram. Mən də Mədəniyyət Komitəsinin bir üzvü kimi hər bir zaman mədəniyyət insanlarının yanındayam, köməyimi əsirgəmərəm. Sağ olun, var olun. Çox sağ olun, Rəzim əllim. Mədəniyyət Komitəsinin yeni üzvülüyündə də sizə uğurlar arzuluyoruz. Bu da bir təbliğat idi. Hörmətli Ağəli müəllim burada iştirak edir, Azərbaycan Rəssamlar İttifaqının sədr müavini, xalq rəssamı professor. Buyurun, Ağəli müəllim. Hörmətli Gənirə xanım, hörmətli bizim millət vəkilləri və əziz rəssamlar, əziz qonaqlar. Bu 5-ci sərgidir. Akvaryo su boyunun açılan sərgidir, lakin bugün satış sərgisi. Qeyd etmək istəyirəm ki, uzun illərdir bu texnika, bu akvaryələ bizim rəssamlar soyunmuşdular. Ancaq son illər doğrudan da buradakı gəlirə Zahid müəllim olmaq, başda olmaqla, onun marağı ilə biz sərgilər açdıq, fərdi sərgilər açdıq və bu sənətə böyük məhəbbət oldu. Ümumiyyətlə, bildiyiniz kimi, Avropada ən çox qrafika və sulu boya, akvarel işləri sevirlər. Və bugünkü sərgidə və bundan da başqa mən müəyyən bizim ustalarımızın fərdi sərgiləri, rəssamlar ittifaqını görürəm. Görürəm ki, doğrudan da yüksək səviyyədir. Onların əsərlərini hər yerdə göstərmək olar. Və ona görə mən əlbəttə bütün bizim rəssamlara can sağlığı, uğurlar acıq və Gənirə xanıma həm rəssamlar ittifaqında bizim sərgilər iştirak edir, amma bir şey demək istəyirəm, bəlkə bəziləriniz bilmir, bizim müəyyən xəstə rəssamlarımız olub, neçə dəfə onlara sərgi açıb, satış sərgisi və onların ömrünü 2-3 il uzadıb. Mən heç vaxt unuda bilərəm, bizim rəssamlar unuda bilmərik. Doğrudan da Gənirə xanım, bəlkə də bilmirsiniz, musiqidə məşğul olub, rəngkarlığı çox sevən, çünki xarici biz müəyyən ölkələrdə olmuş və çox gözəl klasikada, Azərbaycan mədəniyyətində, rəssamlığı da çox bilir və bir gün də burada olması hələ belə deyil. Qeyd etmək istəyirəm ki, mən sevinirəm ki, bizim Azərbaycanda təkcə Bakının rəssamları deyil, Naxçıvan, Şəki, Gəncə, onlar da bu sərgidə iştirak edirlər. Və bunu da zəhməti əlbəttə çəkən Zahid müəllim. Həm midirəm, uşaqlardan tutmuş, hətta müəyyən rəssamların birisi elə bir zamanda yaşayır ki, imkanı yoxdur. Təmannasız o zalları, o rəssamlara verir. Gəlirə xanım, həm sizə, həm sizin dostlarınıza, sizin komitəyə can sağlığı arzulayıram. Həqiqətən də siz çox işlər görmüşsünüz. Mədəniyyət, incəsənət sayəsində. Ona görə xalqımızın mədəniyyəti və onu incəsənət ilə tanıyırlar və siz bütün dünyanın hər yerində olmuşsunuz. Biz də gəzmişik. Biz getdik Vatikanı, Argentina getdik sərgilərinə və Patrik Persiyanın Azərbaycanda olanda bizim cənab prezident dedi ki, Azərbaycanın Abşeron məktəbi təcə yeni bir istiqamət Azərbaycan üçün deyil, bütün dünya mədəniyyəti üçün yeni bir istiqamətdir. Sizə uğurlar hazırlayan Zahid Məmsən, xətibi göllər gələrsiniz. Siz biləsiniz, bu nə qədər yaxşılıq olur. Təmənnasız. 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 Əlbəttə, Qalib müəllimi unutma olmaz. Qalib müəllim. Mən də Rəngiz xanımı deyir, o duyarlılıqdır. Çox doğru dedir. Onun da sağ əli Qalibdir. Mən də Ali Məhmət Şəhər İzzət. Gəlir xanım, siz böyük işlər görürsünüz. Biz də dəstək. Allah sizə can sağ olsun. Çox şad oldum, sizin yanınızda da oldum. Sizin bunun çıxışlarına qulaq asıram. Çox qeyri-adi. Heç kəsə oxşayan çıxışları var fikirləri. Hamınızı təbrik edirəm, sizə uğurlar arzulayıram. Sağ olun. İndi də sözü bizim hörmətli xalq rəssamımız Arif müəllimə verirəm. Arif Hüseynov, buyurun Arif müəllim. Əvvəla ilk növbədə bütün iştirakçıları təbrik edirəm, akvarel sahəsində çalışan rəssamlar. Artıq bu 5-ci sərgidir, 2014-cü ildən
bu akvarel dəstəsi yığışır. Bax, bugün çox möhtəşəm bir rəssamlar, akvarel rəssamları əmələ gəlib, buradakı sərgilər də. Onu da mən sizə deyim ki, bu akvarel Azərbaycanda qədimdir. Bizim böyük Əzim Əzimzadə akvarellə işləyib. Ondan sonra Bəhruz Kəngərli, o qaçqınların portretlərini akvarel. Bu çox qədim sənətdir Azərbaycanda. Elə bilməsinlər ki, bu təzə başlayıb. Ancaq arada bir olur da, məsələlər var. İncisənət belədir. İnkişafı görür, tədəssür edir, yenə də inkişaf edir. Canlı bir prosesdir. Ona görə mən bugün bütün bu iştirakçıları təbrik edirəm. Bir də özümlə təbrik eləmək istəyirəm. Çünki mən Əzimzadədə oxuyanda ilk işimi burada vermişəm, akvareli. O da burada nümayiş olunur. Yəni mən də arxivi axtarım tapdım, mən də akvarellə başlamışım. Ona görə mən özümü də iştirakçı hamısını təbrik edirəm. Təbii ki, Mədəniyyət Komitəsi böyüklüyü de artık üzvləri çoxalır. Sonra üzvləri çoxalandan sonra bizim işlerimiz daha da yaxşı olur. Çok sağ ol, Qayrı xanım. İndi də sözü bizim tanınmış sənətşünasımız, əməkdar incə sənət xadimi Profesör Ziyadxan müəllim Əliyevə veririk. Buyurun. Ziyadxan müəllim həmişə bu müzakirələrin aktiv iştirakçısı olub, ona görə indi üzümə bax. İlk növbədə hamını salamlayıram və demək istəyirəm ki, ilk olaraq bu sərginin təşkilatçılarına xüsusi minnətdarlığımı bildirmək istəyirəm və bu minnətdarlığın içərisində xüsusilə Qənirə xanımın adını çəkmək istəyirəm. Çünki Qənirə xanımın Mədəniyyət Komitəsinə rəhbərliyi dövründə bizim son illər Azərbaycanda baş tutan sərgilərin afişalarında artıq biz Milli Məclisin logosunu görürük. Etiraf edək ki, biz əvvəllər buna rast gəlməzdik. Və inanıram ki, bu bir başlanğıcla biz hələ yaxşı, uğurlu hadisələrə şahidlik edəcəyik. Və onu da demək istəyirəm ki, Qənirə xanım bugün həm də bir tarixi addım atmalı oldu. Çünki biz evlərimizi çox vaxt xalça palazla bəzəyərdik. Palaz verən addımı, mən düşünürəm ki, mədəni məkan üçün bir yeni addımdır, tarixi addımdır. Və bu baxımdan ona təşəkkürümü bildirirəm və düşünürəm ki, Qənirə xanımın bu addımını dəstəkləyən çox olacaq. Və özüm dediyi kimi elə 8 mart ərəfəsində elə evdəki xanımlara o parfümdən sədə elə bu əsərlərin hədiyə aparılması daha yerinə düşmüş olardı. Bu sərgini görəndə mənim yadıma bir musiqi sahəsinə ekskurs eləməli oldum. Musiqinin hamımız bilirik, müqamına xəbərimiz var və düşünürəm ki, Səgah sahəsini də hamı bilir. Səgahın bir çox variasiyaları var. Onlardan biri də yetim Səgahdır. Bir yaxınlarda xanəndələrin birinin dilindən eşitdim. Dedi, tapılıb dədəsi yetim Səgahın. Və mən bu sözün biraz improvizə edib demək istəyirəm ki, mənə gəlir ki, akvarelin də dədəsi tapılıb. Bu, bizim Xətai mərkəzinin rəhbəri Zahid müəllimdir. Və Zahid müəllim doğrudan da gündən günə, bax, zaman zaman, biz görürük nə qədər bu məkanı yeniləşdirib məzmunca, formaca və mən əminlik edərdim ki, bu günləri bu əsr mədəni mərkəzə çevrilib. Ona görə də mən bugünkü sərgidə iştirak edənləri salamlanmaqla, təbrik eləməklə yanaşı, hamını buradan əliboş getməməyə çağırıram. Sağ olun. Bu çağırışlardan sonra mən inanmıram burada əsər qalsın. Hamısını alacaq. İndi də hörmətli Səbinə xanıma icazənizlə söz verək. Səbinə xanım Akvarel Cəmiyyətinin Azərbaycandakı nümayəndəsi. EBS Qlob Beynəlxalq Akvarel Cəmiyyətinin və Azərbaycanda olan nümayəndəliyi EBS Azərbaycan adının hər kəsi salamlayıram. EBS Beynəlxalq Akvarel Cəmiyyətinin əsas məqsədi dünyada akvarel sənətini yaymaq və inkişaf etdirmək və bununla insanları akvarel sənəti vasitəsi ilə sülh və qardaşlıqda birləşdirməkdir. EBS Azərbaycan da öz növbəsində çalışır, akvarel sənətini Azərbaycanda yaysın və inkişaf etdirsin. Bizim məqsədimiz
Azərbaycan akvarel sənətinin dünya səviyyəsində layiqli yerini tutmasıdır. Akvarel rəssamlarımızın ölkəmizin bütün dünyada gözəl təmsil etməsidir. Bugün təşkil olunmuş EVS Beynəlxalq Akvarel Cəmiyyətinin 10 illik yubiley münasibəti ilə keçirilən akvarel sərgisinin təşkilində əziyyəti olan hər kəsə təşəkkürümü bildirirəm. Və akvarel satış sərgimizə dəstək olan Milli Mədəniyyət Komitəsinin sədri Qənirə xanıma xüsusi minnətdarlığımı bildirmək istərdim. Və bizim akvarel rəssam bu bizim akvarel rəssamlarımız üçün çox stimul verici bir amildir. Bu bizim üçün çox doğrudan da çox dəyərli bir addımdır. Və bu sərgi akvarel sənəti ilə bağlı təşkil edilmiş bizim də iştirak etdiyimiz 3-cü sərgimizdir və bu vaxta qədər də 14-cü ildə, 16-cı ildə də Zahid müəllim çox gözəl sərgilər təşkil etmişdi. Və sevindirici haldır ki, rəssamlarımız tərəfindən akvarel sənətinə son zamanlar maraq daha da artır və daha gözəl akvarel sənət əsərləri ərsəyə gəlir. Rəssamlarımız beynəlxalq müsabiqələrdə, sərgilərdə iştirak edir, layiqli yerlər tutur və bizim üçün çox qürur vericidir. Təşəkkürlər. Hər birinizə bir daha təşəkkürümü bildirmək istəyirəm. Burada iştirak edən hörmətli millət vəkilləri, öz vaxtınızı sərf eləmişsiniz və bu sərgiyə gəlmişsiniz. Gözəl çıxışlarınıza görə və təşəbbüslərinizə görə minnətdarlığımızı bildiririk sizə. Çox sağ olun, təşəkkür edirik hər işinizə. Sağ olun.